Sevdə xanımın deməli, evi plana düşür. Gəlir baxır Məhəmmədi kəndi, Aşıqalı küçəsi 14 nömrədir. 14 nömrəli ünvanda torpaq alır. Boş torpaq alır, bax. Və Sevdə xanım həyat yoldaşıyla gedir, xarici ölkədə işləyir və 2 evi tikir. Baxın. Biri oğlanla, biri bir oğlan. Və Sevdə xanım xaricdə yaşadığına həmən evləri etibarnamə üçün hər iki oğluna verir. Bəli. Deyir ki, başıma bir şey gələr, bu oğlanlarımın əlində etibarnamə olsun ki, evləri burada adak keçirmirlər, adak keçirəndə bir şey lazım olanda istifadə eləsin. Lakin bir gün Sevdə xanıma xəbər gəlir ki, evləri boşaltdılar. Sevdə xanım deyir, niyə, səbəbi nədir? Səbəbin Sevdə xanım özü deyəcək. Buyurun, özünüzü təqdim edin xanım. Mən Bayramova Sevda Qaraş qızıymış rayon Xubərli kənd sakini. Mən 5 ay bundan qabaq da müraciət elədim. Fərqanə xanıma ki, işıqlandırsın bu məsələni. Sağ olsun, yenə də müraciət etdim, gəldi. Çox təşəkkür edirəm. 2013-də mən bu torpağı aldım, 6 sot torpağı. 26 minə, 6 sotu. Və üstündə 2 dənə ev inşa elədik. Mən xaricdə işlədiyim üçün tez-tez gələ bilmirdik bura. Və bir gün mənə zəng gəldi ki, bizim evə adamlar gəlir, evi boşaldın, kiçik oğlumun evini, ona gəlir. Və mən bunun ikisinə də davernis vermişəm ki, nə olar, nə olmaz da, ikisində də davernis olsun oğlumun. Və ortaya belə bir şey çıxır. Mənim oğlumun uşaq vaxtdan dostu olan Tahir adlı şəxs, hansı ki, heç biz istəmirdik ondan, mənim oğlum. Biz bilmirdik ki, o yəni qaranlıq işlərlə, insanlarla əlbirdir. Biz hardan bilək? Bir gün eşitdik ki, bu kimsə bıçaqlayıb türməyə düşüb. Biz onu da bildik ki, bu türmədə olub. Türmədə olduğu üçün mən biraz çəkindim və oğlanlarıma da dedim ki, ondan biraz uzaq durun. Nəysə, o bilir bizim ailəni, bizim ailəni bilir və bizim ailəni bildiyi üçün o bilib ki, mən oğlanlarımın ikisinə də davernis vermişəm və oğlumdan da soruşub. Bir gün oğlum ona deyib ki, bax gördüyünüz bu gözəl xalqım, gördüyünüz bu zavoru mən pul göndərdim. Dedim ki, zavoru qaldırın, zavorumuz aşağıdaydı, bir də şkator olsun. Və o zaman həmin şəxs burada olub. Oğlum da, kiçik oğlum deyib ki, mən evin içində atamla mamama güc düşməsin, remont eləyim, istəyirəm bankaya girəm. O da deyib ki, həmin şəxs, bəs nə edirsən sən bankaya girib, mənim dostum var, çox yaxşı faizsiz sənə pul verər. Və orada 12 min, 12 min elədilər, elə bir məbləğdə, 6 min məbləğində güya mənim oğluma pul veriblər, güya. O da verilməyib, hansı yalan və o sənəti mənim oğlumdan alıb, hansı ki, həmin adamlar Bəbirov Mübariz, Nəbiyev Tahir Aslanoğlu, Bəbirov Mübariz Musaoğlu, 2 şəxs tərəfindən və 56-ları 13-17 nəfər 56-lar tərəfindən mənim torpağım 7-8 nəfərə satılır. Torpağım satılır. Mənim evimin sənəti yox idi. Heç bir sənəti olmayıb. Və bu mənim torpağımın alqı-satqısıdır. Mənim torpağımın çıxarışı da var. O indi içəridə qaldı, gözəl dinləyicilərim. Onun üçün onu sizə göstərə bilmirəm, amma yaxın bir zamanda onu da göstərəcəm. Yəni bunlar hamısı mənim adımdadır, hamısı mənim adımdadır. Yəni bunlar hamısı həqiqidir, orijinaldır. Bu da mənim evlərimin eskizi, 2 dənə bu şəkildə ev tikilib. Hansı ki, bunlar indi o şəxslərdə yoxdur və onlar saxta yollarla, rüşvət yolu ilə gediblər mənim evimə küçə çıxardıblar, Səbuhi adında bir şəxs. Və 2 ildə mənim bu evimi zəbt edib yaşadı o şəxs burada. Həmən bu evdə? Həmən bu evdə. Mənim evimi soyublar, aparıblar, içini də hamısını satıblar o şəxslər. İçinin əşyalarını? Bəli, içinin əşyalarını. Mənim çox əşyalarım bu evdən götürüb o şəxslər. Onun qardaşının yoldaşı da hər şeyi götürüb oradan. Nəysə, onları ərinliyə getmirəm və müxtəlif yerlərə mən Abşeron məhkəməsinə müraciət eləyiblər. Abşeron məhkəməsi şəxsən məndən
Məndən şəxsən qadın haqlıdır. Qadın mən deyəni eləsin. Qadın haqq tərəfindədir. Doğru düzgün olduğumu da bilərək onlardan bilin də mən buradan istəmirəm də açıq-açığına, amma istəyirəm də açıq su boğazıma yox, boğazımdan yuxarı yığılır. Artıq boğuluram. Mən buradan prezidentimə də müraciət edirəm. Yeganə inanc yerim odur. Göydə Allah, yerdə prezidentimdir. Bir də xalqımdır. Mən şəxsən Vilayət Eyvazov cənablarının da qəbulunda oldum. O mənə söz də verdi. İndiki halda işim orada da gedir, istintaq gedir. Mən oğlumu şəxsən apardım, ora təhvil verdim. Əgər günahı varsa bu oğlum, bu da mən. Mən haqqın tərəfindəyəm. Əgər oğlumun günahı varsa, buyurun, bu oğlum, bu da siz. Mən bunu da dedim. Bu açıq-aşkar Nizami rayon polis idarəsi bu işi açılmağa qoymur. Nədən? Nəyə görə? Və mən Ali Məhkəməyə şikayət elədim ki, Sumqayıt şəhərinin apellyasiya məhkəməsinin verdiyi qərarı qəbul etmirəm. Çünki sifarişlə qəbul edib, qərar verib. Abşeron rayonu həmçinin qərarı sifarişlə qəbul edib. Mən bu qərarlardan qətiyyən razı deyiləm. Niyə? Mənim evimin sənədi olmaya, mənim torpağımı satışa çıxardırlar və bugün Ali Məhkəmə qərar verir ki, Sumqayıt Apellyasiya Məhkəməsi verdiyi qərar qüvvədədir. Bu hansı qanuna uyğundur? Mən şikayət etmişəm ki, Ali Məhkəmədən və getmişəm ki, məni qəbul etsinlər, yazılmışam da qəbula. Məni qəbul etmədilər. Niyə? Nəyə görə? Mən Azərbaycan vətəndaşıyam. Mən Afrika vətəndaşı deyiləm. Amerikanın vətəndaşı deyiləm. Mən buranın vətəndaşıyam, bu ölkənin. Bu ölkənin vətəndaşıyam. Mən 2 oğul vermişəm, əskər böyütmüşəm. Bu nə haqa, hansı qanuna uyğun olaraq bu məhkəmə qərar verir və onların da Sumqayıt apellyasiyasını təsdiq edir. Nəyə görə? Mən bundan imtina edirəm. İmtina edirəm. Tamamilə qanunsuz. Tamamilə qanunsuz. Mənim 6 dənə nəvəm yaşayır bu evdə. Mənim 2 gəlinim yaşayır. İkisinin də zaksı var. Qanunu. Necə ola bilər ki, hansı qanuna uyğundur ki, mənim evlərimdən uşaqlarımı çölə atırlar. Məni, oğlanlarımı çölə atırlar. Mənim oğlum günün bu gününə kimi evin bütün kommunallarını ödəyir. Bu necə ola bilər? Hansı qanuna uyğundur bu? Necə ola bilər? Mənim oğluma pul veriblər. Gəlsinlər, desinlər ki, bu çeki, verdiyimiz pulun çeki. Bu da videosu. Bu da videosu. Göstərsinlər, soxsunlar mənim gözümə. Amma yoxdur ki, harada? Mənim evimə alqı-satqı eləyib Rəsulzadə Emin Firudun oğlu. Tofiq Səmədov Tofiq Nəsib oğlu alıb mənim evimi. Mənim evimi görmədən. Bu kimdir? Bu qədər qanunsuzluq olurmu? Biz sonra göndərdik, dedilər ki, kimin ki adına keçirdi, o adamlar biri həbs olunur, biri də ki... Bəli, mənim torpağıma alqı-satqı eləyən kimi Bəbirov Tahir ölkəni tərk eləyir. Bəbirov Mübarizə ölkəni tərk edir, Musaoğlu. Nəbiyev Tahir hal-hazırda 4 ildə axtarışdadır, gətirə bilmirlər. Bilmirəm, niyə? Nəyə görə? Burada Qulu adlı şəxs var bu işin başında. Bilmirəm, TTK-da işləyir. Nə işləyir, mən onu bilmirəm. Həmən bu şəxs bu işin başındadır. Bəzən Sevda xanım, yalandan vəzifələrin adına istifadə edir. Mən bilmirəm, amma bilmirəm, bu yalandır, doğrudur. Amma ki, bu adda var bu işin içində. Və mənim oğlumu təhqir ediblər. Dəfələrlə aparıblar, bilmirəm, padvala salıblar. Onun gözünün qabağına başqalarını da döyüblər. Buna da təhqiramiz sözlər deyiblər. Mənim oğlum özünü intihara belə qalxıb dəfələrlə. Niyə? Nəyə görə? Müstəqil ölkədə yaşayırıq biz. Biz müstəqil, demokratik ölkədə yaşayırıq. Bizim İlham Əliyev kimi prezidentimiz var. Bizim Dəmir Yumruqlu adlı prezidentimiz. Mən ondan qürur duyuram. Mən xaricdə işləyəndə də mən prezidentimlə qürur duymuşam ki, belə bir prezidentimiz var. Mən bilirəm ki, mənim prezidentimin bu işdən, belə işlərdən xəbəri yoxdur. Mən ona inanıram. İnanıram. O heç vaxt belə şeylərə yol verməz. Sevda xanım, Cənnət Vilayət Eyvazovun qəbulunda oldum. Mən ona güvənirəm. Ona da güvənirəm. Aşağılar imkan vermir. Aşağılar imkan vermir ki, mənim möhtərəm nazirim bu işə icra keçirsin. İmkan vermirlər. Vermirlər. Mən buna inanıram. İnanıram mən buna. Niyə görə? Nəyə görə? Nəyə görə?
Oğlumu aparıram deyirlər yox. Niyə? İstəmirdin oğlumu. Al oğlumu. Al, verirəm də al. Niyə? Nəyə görə? Sevda xanım, bax, yenə təkrar edirəm. Bu iki oğula tikilmiş evlərdir. Bəli, Bax, iki bu dənə. dəyərli izləyicilər. İkisi də, Bir oğul burada qalır, biri də burada. uşaqla, biri də bax burada qalır. Burada, burada. Uşağıyla. Bu da həyətdir. Bu da həyatdır. Ana götürüb, hərəsini etibarnamə verir Bəli. və bu oğul adında doğulun Asif Aliyev. oğlu 6.000 pul lazım olur evin təmirinə. Görürsünüz də yarımçılıdır. Asifə dostu Tahir deyib ki, mənim dostum var. Aşağı faizlə pul verir, gəl gedək. Və 6.000 dediyinə görə Asifə pul verirlər. 6.000-in müqabilində bu boyda evləri almaq, altlarına keçirmək həqiqətən absurddur. Burada cinayət işi var, amma açılmır. İndi də Sevda xanım dəfələrlə xarici ölkədən gəlib, dəfələrlə hər yerə getmədiyi qurum, müraciət etmədiyi orqan yoxdur. Sevda xanımın səsinə səs verən yoxdur. Yenə Ali məhkəmə qərar çıxardır ki, qərar qüvvədə qalsın. Bir ildə həm bu ev neçə nəfərə satılıb? 8 nəfərə. Niyə? Nəyə görə? Mənim evimi Əliyev Asif Bahaddinoğlu adlı biri satıb və məhkəməyə çıxdı. O Sabunçu məhkəməsində çıxdı, özü etiraz elədi ki, o evi satmışam, 8.000 də xeyrim olub. Etiraz elədi. Amma indiki, bugünkü günü həmin şəxs gizlənir. Niyə görə gizlədirlər bu şəxsi? Həmin bu şəxsi bütün Binəqədi, Sabunçu, bir də Nizami rayon polis idarələri elə ayağa qalxır, polis ayağa qalxırlar müstəntiqlər o görəndə. Niyə? Demək ki, bir şey işləyirlər. Demək ki, əl verdilər. Mən belə başa düşürəm. Kanalımıza dostluq edən vəkillərdən, hüquqşünaslardan çox xahiş edirəm. Sevda xanımı dinləsinlər, Sevda xanımın səsinə səs versinlər. Sevda xanım artıq yorulub, neçə aylar ərzində Sevda xanım xəstəliyə düşür, kömək istəyir xalqından, millətindən, ancaq xalqımdan, dövlətimdən, prezidentimdən, cənab İlham Əliyev çox xahiş edir. Bu dəvətçilər barədə ölçü göstərsin. Biri həbsdə, biri də qaçıb gizlənir. Necə olur ki, bir ev 8 nəfərə, 9 nəfərə satılıb. Bir ilin içərisində. Bir ilin içərisində yox, bir ayın içində. Bir ayın içində 7-8 nəfərə satılıb. Hansı notarız təsdiqləyir? Və o da Binəqədi 11 saylı. Alqı satqını o eləyib. Bir də bax bu şəxsin özü, həmin bu Əliyev Asif Bahaddinoğlu etiraz elədi məhkəmədə ki, mən o evi alqı satqı eləmişəm, 8.000 də xeyrim olub. Mən o 8.000-i gətirib bir dəqiqədə ortaya qoya bilərəm. Sevda xanım, oğlunuz nə deyir? Oğlum deyir ki, mən pul verməyiblər mənə. Oğlumu qorxudaraq, həmin oğlum, bax kiçik oğlumu qorxudaraq, o bilib, Tahir bilib ki, mən oğlanlarımın ikisinə də daverlis vermişəm. O bilib. Çünki Tahirin 17, bilmirəm, 16 mübarizlə Tahirin adında başqalarının torpağını, evini, hətta öz anasının evini də satmağında mənimsəməyə cinayət işi var. 17-18 dənə cinayət işi var Nizami rayonunda adlarında. Bu, Interpoldan axtarışdadır ikisi də. Belə bir adamın, axtarışda olan insanın mənim evimi, torpağımı satıb, evdə məsələ söhbət edəməz, mənim evimin sənəti yoxdur. Heç kim mənim evimin alqı satdığını. Bir də ki, Nizami rayon polis idarəsi belə bir fikirlər sürüb ki, güya ki, mən həmin şəxslərlə alqı satqıda olmuşam. Bunu niyə yoxlamırlar? Mən 2 dənə ölkədə monitordan keçmişəm həmən vaxtı. Mən neçə ildir uçuşdayam da, gedirəm, gəlirəm. Mən monitordan keçirəm. Yoxlasınlar. Niyə yoxlamırlar ki? Bu orqan işçilərinin vəzifəsidir. Niyə yoxlamırlar ki, mən hansı gün Azərbaycana gəlmişəm, hansı günü bilmişəm, hansı günü gəlmişəm və alqı satqı nə vaxt olub? Bunu niyə eləmirlər ki, bir də çıxırlar yuxarılara göndərirlər ki, ərzə ki, və Sevda xanım özü də şəxsən alqı satqıda iştirak edir. Amma etməmişsiniz. Etmə, xayır, heç mən burada olmamışam, Azərbaycanda olmamışam. Siz Asif adında oğlumuzu aparmışsınız, Daxili İşlər Nazirliyinə. Bəli, şəxsən apardım. Necə oldu? Mən apardım ora, şəxsən ikisini də, dedim bu böyük oğlum, bu da kiçik oğlum. Mənim oğlanlarım qaçıb ki, buradadılar. Bax, gətirmişəm ikisini də. Deyirdiniz oğlumuz, bu da mənim oğlum. Gətirmişəm, buyurun, bunlar, bu oğlanların, bu da siz. Çünki onlar özləri də yaxşı bilir ki, mənim oğlumun günahı yoxdur. Çox gözəl bilirlər. Biz öncədən gələndə qonşulardan soruşduq ki, bu ev kimə məxsusdur, kim tikir? Dedi, bunların hamısı Sevda xanım tikir.
Mən neçə ildir buradayam? Neçə ildir? Gedib gəlirəm. Hər ildə 2 dəfə, 3 dəfə mən evimə gəlirəm. Yoldaşım vəfat elədi onların üzündən. Necə oldu onların üzündən vəfat? Onlar gəliblər 2 maşın, həmin bu dediyim insanlar. Qorxudublar onu, nə deyiblər? Heç gəldi bir söz də, qapqara boğulmuşdu. Girdi içəri, o yatağına girdi gündüz saat 10-da. Elə orada da öldü. Həkim çağırdı. Həkim gəldi ki, Təhqirə dözmür. bəli, nə tər qorxuzublar, nə deyiblərsə dözə bilmədi də. Həkim gəldi, həkim çağırdı. Təcili yardım, başqa həkim də çağırdı, gəldilər, təsdiq elədilər ki, infarkt keçirdi. Bəs deyilənlərə görə gəlib burada neçə qalıb onlar? 2 il, 2 il Səbuhi burada yaşayıb. Burada yaşayır. Bəli, müxtəlif burada yaşayıb, bu evdə. 2 il yaşayıblar, başımıza buradan, bu evdən bu evə daş dökürdülər, buranı da boşaldın. Müxtəlif insanlar gəlirdi bura, buranı boşaldın. Niyə, nəyə görə? Mən müstəqil dövlətdə yaşayıram, belə şey olar, belə şey olur. Saqqallılar da olur bura, o güdək şalvarlılar. Belə şey, mən belə şey kinolarda da görəndə məətəl qalırdım. Amma indi belə görəndə mən dəhşətə gəlirəm ki, bizim ölkədə belə şeylər baş verir. Hara baxırsınız? Mən şəxsən baş prokurorluğa ərizə yazdım, apardım, şəxsən verdim, şəxsən. Heç səs çıxmadı. Nizami rayon prokurorluğuna şəxsən ərizəmi yazdım, apardım, verdim. Heç səs çıxmadı. Elə bir daşı aparıb gölə atıram. Niyə, nəyə görə? Mən bu Azərbaycan vətəndaşı deyiləm. Şikayətimə niyə baxılmır mənim? Mən çox xahiş edirəm, cənab prezident. Mən sizə səslənirəm, Mehriban xanıma səslənirəm. Hər halda mənim səsim sizə çatar, buna inanıram. Buna inanıram. Bir də buradan səslənirəm xalqıma. Xalqıma çox xahiş edirəm, çox xahiş edirəm. Hər birinizdən tək-tək xahiş edirəm, mənə kömək edin. Səsimə səs verin. Bir tək xalqıma, bir də prezidentimə güvənirəm. Başqa heç bir prokurorluğa, başqa heç bir məhkəmələrə mən güvənmirəm. Çünki 4 ildir mən onlarla nə çəkirəm Allah bilir. Bunu Allah da şahiddir. Oldu, dəyərli izləyicilər, bir daha təkrar edirəm. Sevda xanım evi plana düşəndən sonra bu həyəti alır və bu 2 oğlanlarına tikdirir. Sevda xanım bir neçə ay öncə xəbər verirlər Sevda xanım ki, gəl evləri boşalt. Ev oğlunun əlindən alırlar, necə alırlar, nə edirlər. Hər halda ibtidai istintaqda hamısı yazılıb da Sevda xanım. İbtidai istintaqda. Yazılıb, amma nədənsə aşağılar, yuxarılara düzgün istiqamət vermirlər, düzgün rəylər vermirlər. Bir sözlə açığı deyim, bir sözlə. İstəmirlər bu iş açılsın. Nəyə görə bilmirəm. Nəyə görə bilmirəm. Açmırlar bu işi. 4 ildir. Bu evlər getməlidir. Amma bu işi açmırlar. Mən getdim şikayət elədim. Açmırlar bu işi. Gedirəm, verim abalam, oğlum da, oğlum demirsiniz. Bu oğlum, bu da siz. Təsdiq gətirirəm də, veririm əlimlə. Bundan oynası var yəni. Fərqana xanım, məncə bundan oynası yoxdur. Aparıb oğlum əlimlə təslim edirəm. Bir ana kimi o nə deməkdir, ana üçün? Sevda xanım deyir ki, 2 il gəlib bax bu evdə, oğlumu evdən çıxardıblar, Çıxardıblar gecə ilə. Məcburi sürətdə, evin əşyalarını da götürüb aparıblar. Hamısını götürüb aparıblar, sonradan çəkiliş eləyiblər ki, güya ki, evi boşaldan sonra. Güya biz belə evə gəlib girmişik. Heç də elə olmayıb. Mən özüm gəlmişəm 2023-ün avqustun 17-sində gəlmişəm, 14-ündə eşitmişəm bu işi. Gəlmişəm və evə daxil olmuşam ki, görüm nə məsələdir də. Xəbər, bilmirəm, nə tər xəbər aldılar, nə olub? 3 nəfər gəliblər. Demişəm ki, bunlar deyiblər ki, biz ev bizində evə giririk. Mən demişəm, xeyr, elə şey olmayacaq. Mən heç bir şey bilmirəm. İmkan verin. Mən də bilim ki, görüm məsələ nə yerdədir. Heç imkan vermədilər. Onların dalayacağım 3 maşın qazel, o palatkalı var ha. 3 maşın qazel, Yevlaq qaraçıları bu qapıya daxil olublar. Dəmir qapı, bu gördüyünüz dəmir darvaza 2 dənə idi. Mən onu çıxartdım. Burada zavor da vardı, mən onu açdım. Mən özüm tək eləmişəm bunu. Tək. 2 ayda yerdə yatdım ona görə. Çünki bura çox pis haldaydı. İstənilən qadını gətirirdilər bura. Ona görə gətirirdilər ki, bu bir oğlum savaşsın. Bunu da içəri tıxsınlar. Onlar asanlıqla bu bir evə daxil olsunlar. Yəni onların çəkdikləri çertiyoz plan bu idi. Mən də ona yol vermədim. Mənim yoldaşım öləndən sonra
Səbuhi buradan qaçdı. Başqa biriləri gəldi ki, biz bu evi Səbuhidən almışıq və 15 sayılı Sabunçu 15 nömrəli polis idarəsindən bura müstəntiq Faiq familiyasını bilmirəm, daxil olub həmin adam və yanında da bir sürü şey gətirdi, polis. Onlar da, mən polislərdə günah görürəm, çox yaxşı o polis işçiləri var, 15 sayılı da. Mən onların bəzilərinə çox təşəkkür edirəm, bəzilərinə xeyr, bəzilərinə heç nə, yəni nəhlətli idilər. Amma bunu da deyirəm, həmin Faiq burada ekspertə deyir ki, qonşu yaz ora, qonşu yaz. Niyə? Mənim evimdir bu. Bunu mən tikmişəm, bu necə qonşu ola bilər? Başqa adam görürsünüz, ay mənim xalqım burada. Burada bir adam başqa da qonşu, qonşu odur, qonşular bunlardır. Mənim məhkəməm, ali məhkəmə niyə ekspert göndərmir? Mən qonşularımdan soruşmur ki, neçə ildir burada kim yaşayır? Niyə ekspert göndərmir? Bu necə qanundur? Bu necə qanundur? Ekspert göndərsin, qonşularıma danışdırsınlar. Müraciətinizi eləyin. Müraciətimi edirəm buradan ən başda prezidentimə, Mehriban xanıma. Mən ümid edirəm ki, prezidentim mənim səsimi duyacaq və mən durmayacağam. Bir də xalqıma və mən durmayacağam. Hər gün canlıya çıxacağam. Bu işin sonuna mən evlərimi kimsəyə yedirdən deyiləm. Çünki bu evlər mənim əməyimdir, alın tərimdir. İndi ondan bundan alıb da qərar verən məhkəmələrin xanımları kimi mən xanımlıq edib hazır evlərdə oturmamışam. Mən işləyərək bunları eləmişəm. Alın tərinmə. Oldu Seda xanım, yəqin ki, kanallarımız vasitəsilə səs verin olar. 6 dənə körpə uşağı heç vaxt küçəyə axa bilməz. Evindən didərgin sala bilməz. Təşəkkür edirəm dəyərli izləyicilərimiz, izlədiyiniz üçün. Var olun, paylaşın, bəyənin.